Salam. Online derslerimiz için hazırladığım suallardan birini paylaşmıştım. Çok az düz cevap geldi ve burada hem düz cevabı demek hem de izah vermek istiyorum. Kim sualı görmüyorsa elə buradaca videonu saxlayıb öz cevabını müəyyənləşdirə bilər. Əvvəlcə onu deyim ki, bu sual imtihan sualları tipində deyil. Yəni, əsl imtihanda bu tipdə sual düşmür. Çünki bu sual təkcə bilik yox, həm də diqqət tələb edən bir sualdır. Amma bu sual tipli, çox yox, 200-300 sual işləsəz ədəbiyyatdan, yəni, əsl imtihanda mənə elə gəlir ki, yaza bilməyəcəyiniz bir şey olmaz. Baxaq suala. Hansı variantdakı fikir tamamilə doğrudur? Yəni, burada artıq bütün sözlərə fikir vermək lazımdır. A variantı. Məhəmməd Füzulinin tərcüməçilik fəaliyyəti Əbdürrəhman Caminin Hədis-i Əlbəyin əsərini ana dilinə çevirməkdən ibarətdir. Deməli, doğrudur ki, Füzuli bu əsəri çevirib ana dilinə. Amma tərcüməçilik fəaliyyəti bundan ibarət deyil. Yəni, bizə verilən dərslikdəki məlumatlarda da görünür ki, Füzulinin tərcüməçilik fəaliyyəti olub, onlardan biri də Hədis-i Ərbəyin əsərinin tərcümə edilməsidir. Deməli, A variantındakı fikir tamamilə doğru deyil. B variantı. İmadəddin Nəsiminin daim ənəl həq söylərəm, həqdən çürü mənsur olmuşam rədiflə qəzəli onun təriqət şeirlərindəndir. Bəli, həqiqətən təriqət şeirlərindəndir, amma burada bir yanlış ifadə var, rədif məsələsi. Yəni, hamımız bilirik ki, bu boyda bir rədif olmaz. Daim ənəl həq söylərəm, həqdən çürü mənsur olmuşam, bu birinci misradır. Bilirsiniz ki, qəzəllər ya rədiflə adlana bilər, ya da birinci misrayla. Bu birinci misrayla adlanır. Rədif sözünə görə bu B variantındakı fikir tamamilə doğru deyil. C variantı bu variantların içərisində ən rahatı idi. Nizami Gəncəvinin 7 gözəl əsərindəki hekayələrin və məqalətlərin demək olar hamısında xeyrin şər üzərində qələbəsi vurğulanır. Bəli, hekayələr belə bitir, xeyrin şər üzərində qələbəsi ilə, amma məqalətlər sirlər xəzinəsində idi. Burada yox idi. Füzulinin Söhbətül Əsmar əsərində şöhrətpərəstlik və mənəm-mənəmlik doğrudur. Təbliğ olunur, yanlışdır. Təbliğ yox, tənqid olunur. Yəni, Füzuli niyə şöhrətpərəstliyi, mənəm-mənəmliyi təbliğ eləsin ki? Ümumiyyətlə, bu xüsusiyyətlər əsərlərdə təbliğ olunmur, tənqid olunur. Qətran Təbrizinin bədii irsi divandan ibarətdir. Bu da çox çaşdırıcı kimi görünsə də, əslində konkret bir variantdır. Biz bilirik ki, Qətran Təbrizinin irsi Ət-Təfasir və divandan ibarətdir. Və həm də bilirik ki, Ət-Təfasir lüğətdir. Lüğətdirsə, deməli, bu bədii əsər deyil. Deməli, Ət-Təfasiri çıxırıq, yerdə qalır divan. Qətran Təbrizinin bədii irsi divandan ibarətdir fikri tamamilə doğrudur. Deməli, düzgün cavab E variantı.